Gelmişim bu kırmızıya bakma, K5. Buna bakacağım. GT. Bu da GT Line. Ha, buydu desem ben baktım. Salamlarım herkese dostlar. Gelmişim CarMax'a. Bəzi maşından bağlı fikirlərim var. Onları aydınlaşdırmağa gəlmişəm. Və bildiyiniz ki, maşından qiyməti qalxıb Amerikada. Mən deyərdim ki, çox qalxıb. 8000, 9000-lik maşını mən 12500-ə satmışam. Yəni baxın görün nə qədər qalxıb. 4000-5000 qalxıb qiymətlər. İndi bu köhnə maşınların yanındayım, ikinci əl avtomobillərin yanındayım. Gördüyünüz kimi bunlar hamısı ikinci əl avtomobillərdir. Və bunların qiymətini istəyirəm. Biraz çəkim göstərdim sizə. Adam gəlməlidir, o adamı gözləyənə qədər mən də istəyirəm tez çəkim və baxın. Deməli bu maşın Acura gedir deyəsən, səhv eləmirəmsə, Toyota'nın Honda'nın lüks modelidir. Deməli 2017 Acura'ya 20.000 dolları. Xoşum gəlmir bu maşından. Belə də Toyota Camry. Bunun qiyməti baxaq. Bu hansıdır? SE. Mənim maşınımın təzə modelidir. 2020-ci il maşınıdır. SE 26.000 dollara. Toyota Camry'dir. Bu da ağ rəngindədir. Burada qiymətlər şeyə görə dəyişir. Kilometrajlara görə dəyişir. Nə qədər kilometrajı azdırsa, o qədər maşın baha olur. Məsələn, Mazda'dır bu. Mazda'nın qiyməti 19.000-dir. Buradan görsənmir ki, amma bunun qiyməti 19.000-dir. Mazda 6'dır bu. Toyota Corolla'dır. Bakıda olan maşınları çalışırdım, çəkim görsədim sizə. Toyota Corolla 18.000. 2018'in maşını 20.000 dollara. Bu ne danışır? Bu maşını 20.000 dollar yok. 15.000 deyiz vermem. Bir çöplü maşındır. Mileage'ı harada yazır görürsün burada. Ha 22.000 bu da yazdı. Bu 22.000 vardı. Bu şeyle eyni diş araba. Ne de SE. Bundan sonra eyni kıymet edici. SE ne? Bunu onu anlaşıyor. Camry olarak da buraya bakanda. Bunun mileage'ı. Ha bu 26.000'di. Sorry sorry. Bu hansı? Ha Mazda'ydı değil mi? 26, 25. Ha okey 9.000. 9 mile diyor bu. 9.000 mile. Sanata. Neyse yine de 20.000 bahadır maşın. Sen saldın kıymetleri. 2019 Sanata Elantra. Honda Elantra. Sanata Elantra neydi? Honda Elantra 19.000 dolar diyeydi. 10.000 mileage'dı. 20.000 kilometre böyle yukarı aşağıda. Bunlar. Yes sir. Yeah. The sir diyor. Şey, kadın da neyse. Neyse maşına qiymət öyrənirəm bunun öz maşınıma. Neyse istəyirəm başını bir dəncəlliyə salam. Neyse uzun temadır. İndi maşına baxsın, ondan sonra yenə təzədən davam edəcəm bunları çəkməyə. Qiymətlərə baxacağım, özümə də maraqlıdır. Aşağı yuxarı buradakı bazar qiymətlərini bilirik biz. Öz yəni aramızda baxanda eləyəndə qiymətləri bilirdik. İndi özüm də baxacağım. Mənə elə gəlir biraz aşırı qiymətlər bahadır. Çünki məsələn Toyota Corolla'nın 20.000-ə qoymuşlar. Onun tədəsi 21.000 idi. Keçən illəri biz Nicat'sını alandı o maşını. Məsələn Günəş burada düşür. 21.000 nisiyə Nicat aldı onun təzəsin. Yəni bundan bir aşağı model idi. Amma yəni təzəsinin qiyməti o idi. İndi gör işləmişin qiyməti gəlir bu yerə çıxır. Mənim maşınımın elə özüm götürsün. 80.000 mile idi, 100 neçə min kilometr, 160 neçə kilometr idi, 160 neçə min. Mən onu satdım 12.500 dollara. Amma 5 ay bundan, 7 ay bundan qabaq ona verirdilər 7.000, 8.000 dollar satış qiyməti 10-11.000 dollara idi, indi 15.000-6.000 dollardır. Ha, nəysə qız işin qutardı, mən elə bildim oğlandı, heç söyləyəm orada uzaqda. Nəysə qız işin qutardı. İstəyirəm görəm mənim maşınımdan var burada. Bir də onu tapım riski baxım görüm. Qiymətləri nədir? Ha, burada SUV-lər var. Baxın, RAV4.
Bakıda çox sürürlər mən bilirəm maşını, ya da mən səhv bilirəm. 25 min dollara 7 min mildir üstündə. 2018-ci ildir, LE modeldir. Qapısı bağlıdır, bəri bağlıdır. Amma bu maşından da xoşum gəlmir. Toyota'dan ümumiyyətcə ucu xoşum gəlmir. Dizaynları da pis üçünə qoyublar. Jaguar 2019 Jaguar S modeldir. F, P, S nə yazıb burada? 15 min mildir, 52 min dollar, 53 min dollara. Yəni alaçı görsənməsin. 53 min dollara. Qabaq qapıları açıq idi, indi hamısı bağlıdır. Bu desən Land Cruiser'dır da. Qiyməti, şüşəsi o qədər qaranlıqdır. Tintdir, görə bilmirəm qiymətin. Lexus, yenə sevmədiyim maşınlardan biridir. 19 min, 2019 Lexus 300 H, H 16 min mayalından 36 min dollara. 36 min dollara. Akura'dır, bunun da şeyi geçendi, SUV'si geçendi. Geçen maşındı, bunun da hoşum gelir. 34 bin dolardı 2018'inci ilin maşını. Salonda yaxşıdır bu arada, salonu geçen gelir. Range Rover'dan hoşum gelir. Lan tezeler çıxıb, Defender, o vaxşım. Sevirəm o maşını, 94 binə. 2020 Land Rover, Range Rover HSE. Bu 4K 4 mile'da səfirəm özü də. Burada yazdı bu, məsələn üçün 5%-dən 12%-dən 20%-dən götürürsün, aylığı nə qədər verəcəksən. Bunlar olardı. Məsələn videonun əvvəlində verib olmuşlarda baxa bilərsiniz. Hamısında yazır. Qarası, bunun qırmızı salonu yaxşıdır. Bizdə həm oğulda var ya. Sonra Mercedes de. Mercedes qəşəndir də Mercedes. Mercedes. İstəyərəm alımı. Postum Mercedes də də bahadır. Çox bahadır. GLE 500 44900 2018-in hybrid-dir bu özdə. Mercedes qəşəndir. Orada BMW var. Bu neçənci seriyada? 5-dir yoxsa 4-dir? Bir dəqiqə baxın buna. X3-dir dajı bu. 31 minə, drive 30, 36 min mayıl. Çox gedib belə bir 36 min. X3-dir bu. X3 belə böyükdir belə ya. Sonra burada var, bu nədir? Bu da X3-dir yoxsa? Bu da X3-dir. Ağ rəngidir bu, 30 min dollar, 2018, bu 43 min gedib, okey. Görürsünüz, 43 min gedənlə 30, neçə min idi yadından çıxdır. Gedən fərqi, qiymətdə fərqi var, Porsche. Başım uşaqlar, Alman maşınlarını çox xoşdurum, Yapan maşınlarını o qədər də xoşum gəlmir, yəni yaxşı. Macan, 44 min dollara, 2018. Qəşəndir də bu maşındır, bu maşın qəşəndir. Lexus 31 min dollara 2019. Səncə, bu nə gündə maşındır, bu nə salondur, bu nə bitdi. Ayda. Bu niyə maşın cəldə bilmir axı? Çox eybəcər salonu var, dəhşət narahat salon. Mən oturmuşam da bu maşını, almaq istəyirdim. Lexus. Gəldim, oturdum. Oturan kimi düşdüm maşının, dedim, bu maşını adamın ürəyini sıxır bu maşın. O deyir. Bunun rəncinə bax, qəşən rəngi var bunun. Salonu qaradır. Bir dənə tint qara kimi olsaydı, salonu maşın süpür olardı. 45 min dollara 2017 S modeldir, Macan S. Öz maşınımdan görmürəm hələ ki burada. Hələ ki, baxırıq burada görək. Audi'nin qiymətini deməmişdim. Audi neçədir bu? 2018, 3-cü Premium Plus, 30 min dollara 20 min mayıl gedir. Bunun lap tünələri çıxıb, olar lap qəşəndi. Ona da baxmışdım. Toyota Highlander.
Toyota Highlander'a baxaq. Ha, orada Mercedes 3-cü seri var. C-Class var. 2019 33.000 dollara LE modeldir. Ama size deyim, təzələrinin salonu daha qəşəngdir. Ama o da çok qabarıq deyil ki. Çok abartıblar onun elə bir salonu. Bu Lincoln'dur da. Lincoln. Burada luxury brand gedir. High class gedir. 2019 42.000. Salonları görsəm də günəş düşür üstündə. Bu qəşəng Lexus'un salonu, bu qəşəngdir. ES Sport 38.000 dollara 25.000 gedir. 350 F Sport. A bu salonu qəşəngdir, yaxşıdır. Qırmızı da özdə. Mercedes-ə baxaq. Bu da AMG-dir deyəsən. Mercedes 28.000 dollara. Bu Mercedes-i götürsəm, taxçıda indi söz deyirəm. 446 dollar pul verəcəm, 5%. Məndə good-dur da, məndə yaxşıdır. 13.000 mile. Mən isə deyim 2017 Mercedes bu qiymətə. Təsəssüm, təsəssüm. Mən dünən saytlara baxırdım Mercedes-i təsəssüm. Bu AMG 3-5 E-klasdır bu. Görmək olmur, 73.000 səhvələr var. Məsələn, Carbon Fiber içizadır. Bu başqa level-da bu. İli neçədir, bunu görmək olmur. 2020, okey, 75.000. 2020, bu nədir? Bu CLA-dir, 250 CLA 250 23.000 dollara. 386, 39.000 mile. Hə, biraz çox gedib bu. İli neçədir? 2015. Bahadır. Mənasız dərəcədə bahadır. BMW var bir gün orada. Jaguar burada qabağımızda var. Bayağıdan çəkirəm, gedirik, 7 dəqiqə duruşuq. 29.000-dir, 2017-ci ilə Jaguar-ıdır. Qəşən, bu toşun şeyin, Land Rover'ın korobkasından da. Yəni, bu qəşən, BMW-də 7-ci seriyadır bu. Burada S4-dən də baxarıq. 79.000-ə 2020-ci il, 22.000 mile gedib. Mercedes, bu BMW o qiyməti şeyə verməkdənsə Mercedes-ə, o E-klasa 7-ci seriyanı olar. S4. Haydi, o qədər şeydir. 51.000 yazılıb 2020-ci il. 51.000 yazılıb 2020-ci il. Qəşəndir, Audi-lərin təzə dizaynları çox qəşəndir. BMW. Bu desən 4-dür desin səriyə. 2-ci səriyə. 24.000-də 400 dollar aylığı düşür. 11.000 mile gedib, az gedib, yaxşı gedib. 21.000 dollaradır bu 3-cü səriyə. 2018-ci il 21.900. Belə deyək, çox elə bir, içi çox pis gündədir. O 5-ci seriyalı deyəsən, ondan xoşum gəlir. Qəşən gözləri var bunun. Qara rəngi, burada ağ rəngi var bir dənə. Birinci qaraya baxaq. Rəşid də bu BMW-də, sevirəm də bunların videonu. 38.000 dollaradır, 11.000 gedib. 2021-ci ildir. 2021? Gətirib atırlar bura, ayda. Maraqlıdır 2021. İşlənmiş. Bu ağ rəngdir. Bu da 2021-dən eyni oxşuyur. Bu da 2021-dir. Bu 41.000-dir. Bu 7.000 mile gedib. Bu laf az gedib. Salonun görə bilirik belə də. Çoxu da bağlı da görmək olmur içərisində. Infiniti zadı bunlar hamısı boş şeylərdir. Bu Lexus'un bu modeli. Hansıdır bu bilmirəm. Baxım görmürəm bu. 2017 27.000. Bundan şeydə bizim uşaqda, tanışıqlarda var, yani, çox rahat maşındır. Yani. Biraz shit paneli zadı belə biraz qəribədir, xoşum gəlmir.
Ama konfortuna hiç söz olabilmezdi. Bu çok kaşın konfortluydu. Konfortunu sevdim bunu. Köhne Mercedes var burada. C-Class'tı bu sefer ömrümse. Vay da karanlıkta. 2013'ün değil de 17 bin dolara. 2013 17 bin. Baha diye ben söyleyeyim. 2017 değil. Porsche ne de bu? Porsche. Köhne de bu diyorsun. $47,000 BMW. O Atlas yok diyor burada. Atlas defisitti. Atlas bu saat zavod bağlanıp birinci seriyada. Zavod bağlanıp zavoddan gelmiyor bu saat. Defisitti. Bu da karanlığı oluyor şeyler ya. Defisit sözünü de yakin ki düzdür hem de. Audi'ler, Audi. Bak ay, peyindi, gözlemededir. Bak ya, deyorsan bunu alabilir onca kimse gözlemede. 2017 yıl, 37 mine, ayda 612 dolar. Ama ben de yakışırdım. Nitenizde 2017, Premium Plus. Mercedes, Audi. Bence Mercedes daha öyle bir içi... Genişdir, qəşəngdir məncə. Bu hansıdır? GLE. Neçənci ildir? 2018 42.000 dollara. Bunlar da çıxa-çıxa baxaq. Söyledim yavaşmış. Civic'dir. Hayda görmək olmaz. Sentra'dır. Bu Sunny gedir deyəsən bizdə. 17 minədir. 290 dolar 17 milyedir. Bu maşın nasıl yaxşı maşındır? Mini Cooper Country Man. Bundan hoşum gəlir. Qiymətini görək də nə olar? Hayda. Qiymətini görə bilmədim ama burada bir nəsi var. Bu arada Lizzy çox bağlıdır. Getdim mən bir daha maraqlandım. Clubman 370 dolar 22.000 23.000 gedib. İçi biraz çox balazadır, ne yalan deyim size. Mən oturdum buna. Bu Clubman biraz daha yaxşıdır. Okay, biraz genişdir. Omuzlar daha çox balazadır. Arteon da bu deyəsən bunun adı. Bu çox qəşəng salonu adı var bunun. Qiymətini görə bilsəydim bunu. 35.000 2020-ci il. Volkswagen'dir bu. Qəşəng bunun bir dizaynı var. Mustang var burada bir dənə Mustang. Charger çox qəşəngdir. Mustangın qiyməti yoxdur, başı arxada qoyub lan. Yo, haradadır bunun qiyməti? Hə, yoxdur qiyməti. Görmədim. Bunun qiymətinə baxaq indi. Buna da baxaq, o 2 dənə 3 dənə də baxaq gəlin də. Neçənci ildir? 2018 Challenger 30.000 dolara. Aylığına düşür bunun 500 dolar. Heç bir şey. Bu Kia'dır. Bu Kia almadığım adı neydi? Stinger GT Line 33.000. Ben maşının videosunu seçmişim. Biraz Roskü'dü. İçərisiz adı böyle Roskü getirir bunu. Bu Nissan nedir bu? Nissan hansı modelidir? Altima SR 26.000 334 dolar. Salondan geçsin olsun daha ucuz başı yani. So, bu maşınlar hamısı niyə belə qiymətləri aylığı bahadır? Çünki bunlar buy eləyirsən, alırsan. Lease finance options da lease options yoxdur burada. Finance da sən bütün pulu sən ödəyirsən, lease options da yarısını sən ödəyirsən, yarısı bankda qalır. 3 ildən sonra sən ödəyirsən. 3 ildən sonra istəsən ödəyib götürürsən maşının qalan pulu. 450 dolar 27.000 2018 Mini Cooper All for Cooper Countryman. Bağlıdır, bu biraz genişdir də. Bu biraz genişdir. Bu biraz geniş maşındır. Bu da bir SUV yox, bu gedir şeydə
Sen de yandan çıktı. SUV yok. Hadi SUV'den biraz balatasın. Hadi neydi yandan çıktı. Neyse. Burada bir tane Volkswagen var. Airline'de. Mini Cooper var. Burada dört kapıcı var. Bu neyse. Çim 21 bin dolar adı. 2019. So. Chevrolet. Bunu diyorsan kıymetini duymamıştım. Chevrolet 2020 LT 30 bin dolardı, 18 bin cedi. Bu da Mustang 5'ti, 5 motor. Bunun görününe gidecekti, 33 bin dolardı. Bu da 33 bin cedi. Evet. Sonra CarMax'ydı inşallah. Bu bir de bir tane video ben seçmiştim. Ne mi ki bundan kabah? CarMax'ı ya maşın maraqlananda. İndi de bu günləri çəkdim. Uşaqlar, maşın söhbətimiz davam edir. İkinci maşın kimi bir maşına baxmaq istəyirəm. Daha sonra araşdırıram eləyəm marketdə qiymətlər nədir, düzdür, biraz qiymətlər qalxıb. Dəqiq bilmirəm, yəni alacağım yoxsa yox. Amma yəni gedirəm, pulsuzdur baxmaq, yoxlamaq, danışmaq. Mənim də biraz vaxtım var. Gedirəm indi Kia'ya. Kia'da bir maşın modeli xoşuma gəlir, K5. Gedirəm ona baxıb test drive eləyəcəm indi. Qiymətində örgəm sizə deyəcəm. Gəlmişəm bu qırmızıya baxmağa, K5. Buna baxacağım, GT. Bu da GT Line. Bu idi desəm, mənə baxdı. Deməli, getdi sənə tünel işlərin eləmək ki, mən bunu sürə bilim. Yəni, bu kondisiyonu söndürək 5 dəqiqə. İlk oturaq bunun içində. Ola, pis deyir, ama mən sizə deyim. Bunun böyle xoşuma gəldi. Sadə salondur. Minimum ediblər hər şey. Xoşum gəlir ki, yəni bu səfər 2021 ilə yaxşıdır. Arxa oturacaqlar. Mən sənə yaxşıdır, bu qəşən keyfiyyətdə ediblər. Kiyadan gözləmirdim, bunu nə yalan deyim. Atlası buna bəlkə dəyişərəm. Qəşən. Bu 29 min üstündə bu getiz modeldir, bu ona görə biraz bahadır. Qəşən maşındır, qapını bağlı. Bu yana maraqlı eləyirlər. Oturaq bunu. Özümüzə görə bir dənə. Qəşəndir ya. Xoşum gəldi. İçində adına oturursan. Ucuz döyür. Düzdür, bu hard plastikdir. Bu tərəfi harddır. Bunlar da bura yumuşaqdır. Bu belə nəsə qəribə materialdır. Bilmirəm nədir. Amma pistir. Yəni, püstür. Ekranın belə uzun olmağı da qəribə maraqlıdır. Özünün navigatoru var, bu da yaxşıdır. GT-Line. Valla, püstür, nə yandıyım? Bu prosto manual da bu yuxarı aşağı manual gedir, gəlir. Böyle. Bu Kia'nın təzə modelidir. Bunu... İçinə baxmaq istəyirəm. Ay, bağlıdır. Bu çox geniş maşındır. Dalda monitor özədir. Burası bunların arxa pəncələri. Ay, uşaqlar üçün monitor özədir. Bomba maşındır. Çox böyük maşındır ya. Qiymətinə baxaq bunun. Həm də burdan salonuna baxaq. Qəşən geniş salonu var, dərisi zədir. Qoşun gəl. 37 minədir bu maşın. 37 minə. Bu da Kia Sorento-dur.
Taxta deyir, amma taxtaya oxşuyur. Dəri salon. Bunu soruşdum, dedilər bu çox bahadır. Bunların liz proqramları yaxşı deyir, yəni onunca bahadır. Bu 38 mindir. Bu qəşən 3-5 motoru deyirsən, bu belə deyir. Baxar ona. Agresiv deyir. K5 oxşuyur da burada. Bu tərəf bağlıdır, bu tərəf bağlıdır. Deyirəm ki, maşına 300 dolardan çox pul vermirəm, deyil mən? Bu da deyir ki, 350 dolardan aşağı heç çox bunu bir yıl ərzində satmamışım. Deyirəm, gedib qiymət gətirməyə mən üçün. Görək nə qiymət deyəcək. Baxıram da, almıram, özəm maraqlanıram, deyir, görəm nə olacaq. Özümə də maraqlıdır, yəni sən belə bunlarla danışsan, yəsən, belə qiymətsə də öldürsən. Maşın alma prosesi həqiqətən xoşum gəlir. O maşına bax səncə, bu da bu maşına. Kosmosdan gəlir, heç xoşum gəlmir. Bu yenə də okeydir, yaxşıdır da bu. Telluride daha yaxşıdır. O bursu option dəyişət bir şeydir. Deməli, qiymət gətdi verdi mənə. 350 dollar plus Təks gələcək, harca 375 dollar belə bir şey çıxacaq o maşına. GT Line 1.7 turbo motor idi səhv görmürəmsə. P4 idi, nə yalan demsə, maşın yaxşı idi, gedişi zədi. Bu Atlas'dan qat-qat yaxşı idi yolda özünü aparmağı, amma maşına o qədər pul vermək dəyməz, vallahi o Kia-yə dəyməz. Amma Kia'dan əsər əlamət qalmıyıb da, yəni belə bir şeydir. Kia'dan əsər əlamət qalmıyıb. Belə dizayn zadı, çöl dizaynı, iç dizaynı. İçində demək olar ki, hər şey var idi də. Yəni yolda əsist edir səni, rolf özü nə bilim, belə tutur saxlayır yolda falan. Bütün yəni ki, funksiyalar daxil idi içinə. Bunda olar yoxdur, bunda 3 dənəsi var. Onda özü hamısı var idi. İndi kartı gətsin, fikirləşəcəyəm də, düzdür. 50-50-dən də azdır, bir ki, 30% falandır belə, yəni ora gedmək ehtimalım. Amma bu maşını mən çox sevirəm uşaqlar, bu maşın. Qəşən maşındır bu maşın. Oturan günü dedim, bu maşını mən alacaqam. Mən bunu oturdum, üstündən 4 ay keçdi, aldım maşını. Yəni belə bir şey oldu bundan. Hələ ki, elə maşın qalmadı, sonuçta oturum deyim, maşını xoş deyirəm, alıram. Qövəş gəldi.